Baxın, bu mənim panikim. Səlyanın qaç hissələri gəlib kəsib yanvarın 10-undan. Mən bu məsulumu uzay eləyirlər. Bunlar nə tər adamdırlar bu Səlyanın qaç hissələri. Bu məsulum mən bu belə pul götürmüşəm başdan, bura qoymuşam. Bu məsulumu şaxtada yandırırlar. Kanalımıza müraciət edən Salyan rayon Qarabağlı kənd sakini Zeynal Quliyev bildirir ki, 12 sot torpaq sahəsində becərmiş olduğu parniki Azərqazın Salyan Regional Qaz İdarəsinin əməkdaşları tərəfindən qazı kəsilib və parnikdə olan məhsullar yetişməyib. Uzun müddət bu hal davam etdiyindən vətəndaş istifadəyə yararsız olan bütün məhsulları atmaq məcburiyyətində qalıb. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələnin diqqətə alınmasını, rayonda baş verən özbaşınalıqların aradan qaldırılmasını xahiş edir. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin də fikirlərini səsləndirməyə hazırıq. 2 ildir məhsul əkirəm, 12 sot panik eləmişəm, borc elib panik eləmişəm, səllən qaz işçiləri gəlib kəsirlər, məhsulumu yığıb tökürəm çölə. Bunlar şəxsi qərəzliyi var, mənlə bilmirəm. Nədir? Bu neft qaz Azərbaycanda elə çıxır. Bunu gözləsinlər, satın verin. Bunlar gözləməyir. Yəni, varın onu gəldilər, kəsdilər. Hamısı kəsmişəm. Bir 20 ton məhsulumu tökdüm çölə. Yığdım, hamısını tökdüm çölə. Bunun bu belə borç götürmüşəm. Bunun pulun kim ödəyəcək, nə tər ödəyəcək? Bunların mənə şəxsi qəzəzliyi var. Özüm bir xəstəsi, şəkər xəstəsiyəm. Mən bunu nə ilə ödəyəcəm? Bu belə məhsulu, bunların insafı yoxdur. Bu belə məhsulu yığdım, tökdüm çölə.